Rusya'da bir nəfər dostunu öldürməkdə təqsirli bilinib. Bu barədə İstintaq Komitəsinin Regional İdarəsinin mətbuat xidməti məlumat yayıb. Cinayət 2021-ci il noyabrın 21-dən 22-sinə keçən gecə törədilib. Boluqdanın iki sakini spirtli içki qəbul edərək mübahisə edib. Daha sonra onlardan biri digərinin başına vuraraq onu yerə yıxıb və 60 dəfədən çox zərbə endirib. Daha sonra təcavüzkar cinayətin izlərini gizlətmək qərarına gəlib. O öldürdüyü şəxsin cəsədini dərəyə atıb. Hücum edən şəxs saxlanılıb. O dindirilmə zamanı bildirib ki, münaqişəyə səbəb dostunun onsuz içki içməsi olub. Məhkəmənin hökmü ilə o 8 il 9 ay müddətinə azadlıqdan məhrum edilib.